Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi Xarkov vilayətində işğalçı Rus ordusunun dəniz piyadalarının diversiya kəşfiyyat qrupunu məhv edib. Bu barədə məlumatı sosial şəbəkə hesablarında Baş Kəşfiyyat İdarəsi yayıb. İdarənin Kedr Kəşfiyyat qrupunun Xarkov vilayətinin Dementiyevka kəndində keçirdiyi xüsusi əməliyyat nəticəsində 36 işğalçı öldürülüb, çoxlu sayda yaralılar var. Xeyli sayda silah-sursat qənimət götürülüb. Yaralı əsirlərdən biri döyüş yoldaşlarının xəyanəti ilə üzləşdiklərini deyib və Rus hərbçilərinə evlərinə dönməyi tövsiyə edib. Stanislav İgrevich, родился 22.06.89 года. Был призван в армию в 2008 году. Наш собрали в Печенге на проведение операции. Были отправлены через Белгород. Возвращайтесь домой. Это не то, что здесь не надо воевать.